İllərdir aparılan araşdırmalara rəğmən hələ də sirrini aça bilən yoxdur. Ağıllardakı sual işarələrini cavabsız qoyan Stonehenge nəinki İngiltərənin, bütün dünyanın ən müəmmalı abidələrindəndir. Strukturca sadə və normal olan bu abidə göründüyü qədər adi deyil. Bu sadəliyin arxasındakı müəmma nədən ibarətdir? Aid olduğu dövr ilə bağlı tədqiqatçılar arasında fikir ayrılığı yaradan Stonehenge müxtəlif fərziyyələrə səbəb olur. Londonun 130 km qərbində yerləşən abidə kamilliyin simvolu kimi xarakterizə edilir. Qədim ingilis dilində aslı daşlar mənasını verən Stonehenge şaquli vəziyyətdə dayanan və yuxarıdan baxıldığında çevrə əmələ gətirən daşlar yığınıdır. Abidəni tədqiq edən alimlər onun müəmmalı olduğunu düşünür və heç cürə sirrini aça bilmirlər. Onun haqqında müxtəlif fikirlər var ki, bunlardan biri də abidənin ibadətgah olması ilə bağlıdır. Abidənin tikintisində istifadə edilən və əksəriyyəti qəribə formada olan daşlar astronomik müşahidələrlə də əlaqələndirilir. Stonehenge-i bu qədər önəmli və sirli edən məhz daşlardır. İnanılmaz dərəcədə ağır olan bu daşların dəqiq riyazi hesablamalarla yerləşdirilməsi təəccüb yaradır. Bir-birinə paralel olan iki daşın üstündəki daşların oraya yerləşdirilməsi üçün tələb olunan güc təsəvvür edilməyəcək qədər çoxdur. Bu cür ağır daşların yüksəkliyə necə qaldırılması ilə yanaşı, onların uzaq məsafələrdən necə daşındığı sualı da cavabsız qalır. Çünki abidənin tələb etdiyi güc, qüvvət qədim insanların imkanları daxilində deyildi.